İnsanlar bu dəqiqə əsasən enerji çatışmazlığından əziyyət çəkirlər. İstər avtobusda olsun, istər metroda, istər ictimai yerlərdə baxa bilərsiniz ki, sanki insanların çoxunun qanı qaradır, hamının problemi var, hamı bədbindir. Bunların hamısının kökündə enerji çatışmazlığı durur, enerji çatışmazlığının kökündə yanlış dünya görüşü durur və s. və axır. Çünki adamlar həyatda nə üçün yaşadıqlarını, missiyaları nə olduğunu, yəni səhər işə, axşam evə getməklərin mənasını anlamırlar. Üstəlik sosial problemlər və s. və axır bu insanı bədbinləşdirir. Ona görə də sizdə artıq təbiət yönlü dünya görüşü yaranandan sonra, sizin enerjinizdə bolluq yaranandan sonra avtomatda siz o insanlarla görüşəndə sizin enerjiniz axıb gedəcək. Bu axıb getmənin qarşısını almaqdan ötürü biz sizə müdafiə yollarını göstərəcəyik, öyrədəcəyik. Bununla yanaşı can sağlığı paketinin içində yer alan texnologiyalar var, onlardan istifadə edəcəksiniz. Samasvatlı işləməkdən rəngi rufum da saralıb. Nətər eləyək? Bəlkə səhər durur, canına bax, bal ye, qaymaq ye, gün orta ayran üstünədir.